Bugün Bakıda Azərbaycan Turizm Bürosu və Avropa Mədəni Marşrutlar İnstitutunun təşkilatçılığı ilə Aytırvits Qafqaz Şərab Marşrutunun 1-ci baş assembliyası keçirilib. SİAN-ın məlumatına görə assembliyada Azərbaycan, Gürcüstan və Rusiyanı əhatə edəcək Qafqazın şərab marşrutunun yaradıldığı elan edilib. Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengschmidt tədbirdə qeyd edib ki, Azərbaycanda şərab turizmini inkişaf etdirmək üçün böyük potensial var və yaradılan marşrut regionda bu sahənin inkişafına böyük töhfə verəcək. Tədbirdə Qafqaz ölkələrinin şərab marşrutunun 2020-ci il üzrə fəaliyyət planı təsdiq edilib və ölkələr üzrə fəaliyyət istiqamətləri müəyyənləşdirilib. Bu marşrut boyunca üzv ölkələr 2020-ci ildə silsilə tədbirlər görərək marşrutun beynəlxalq platformalarda tanıdılmasında, həmçinin ölkələr arasında mədəni və turizm mübadiləsinin yaradılmasında fəal iştirak edəcəklər. Diqqətə çatdırılıb ki, hər bir ölkənin şərab assosiasiyaları, şərab təcrübəsi və şərabçılığın inkişaf etdirilməsi istiqamətində ölkələr arası silsilə təlimlər həyata keçiriləcək. Tədbir çərçivəsində eyni zamanda Avropa Mədəni Marşrutlar İnstitutu və Avropa Qastronomiya, Mədəniyyət və Turizm İnstitutunun ekspertləri tərəfindən şərab və turizm mövzusunda treyninqlər keçirilib. Bugün biz burada Aytırvits Qafqaz marşrutun təqdimatındayıq. Aytırvits Qafqaz Azərbaycan, Gürcüstan ve Rusiyanı birləşdirən şərab marşrutudur. Bu istiqamətdə 3 ölkə birlikdə Avropa Şurası ilə birlikdə bir mədəni marşrut hazırlamışıq və bu marşrut üzrə turistlər Azərbaycanın, Gürcüstanı və Rusiyanı eyni vaxtda kəşf edə biləcəklər məhz şərabçılıq və şərab turizm fəaliyyəti istiqamətində. Bu istiqamətdə bu marşrutun təqdimatını həyata keçirdik və Azərbaycan tərəfi ilə Gürcüstan tərəfi və Avropa Şurası birlikdə bir saziş imzalayırıq ki, 2020-ci il ərzində bütün fəaliyyətlərimizi rəsmiləşdirək və fəaliyyət planlarımızı hər üç ölkə olaraq birlikdə həyata keçirək. Qeyd edək ki, Azərbaycanın şərab yolu 2019-cu ilin noyabr ayında Xorvatiyada keçirilən assembliyada Aytırvits şərab marşrutuna üzv ölkə seçilib. Aytırvits Avropa Mədəni Marşrutlar İnstitutu və Avropa Birliyinin şərab yolu marşrutu olmaqla 19-dan çox ölkənin şərab marşrutunu özündə birləşdirir. Bu marşrut boyunca turistlər Fransa, Xorvatiya, İsrail, İspaniya, Portuqaliya, Gürcüstan kimi ölkələrin şərab zavodlarını və plantasiyalarını kəşf edirlər. Marşrutun məqsədi üzv ölkələrin şərab mədəniyyəti ilə yanaşı tarixini və adət-ənənələrini tanımaqdır. Mirqəmər Məsimova, Aysel Məmmədova, Orxan Elxanlı, Səs TV. I am a producer colleague because